Salam, hər vaxtınız xeyirli olsun əziz və dəyərli hörmətli izləyicilərim. Sabuntura Ənzabrad bir qəsəbəsində gözəl 4 otağlı həyət evi satışa çıxıb. Zəhmət olmasa video sonuna qədər baxın. Bütün məlumatlar videonun daxilində qeyd olunub. Deməli, əziz izləyicilərim, video keçməzdən qabaq kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. İ 23.5 sotdə torpaq sahəsində inşa edilib. Ümumi yaşan sahəsi 140 kvadratdır. Yerdən 7 taç kürsüdədir. Sənədi bələdiyyədə qeydiyyat yolu ilə. Qiyməti də videonun aşağı və yuxarı hissəsində qeyd olunub. Yalancı olsa, qiymətində endirim olacaq. Gördüyünüz kimi həqiqətən ev çox gözəl evdir. Allah olmayanlar üçün qismət eləsin. Kim alırsa Allah xeyir versin. Deməli evin zirzəmsi də var. Evin çöl gölmüşün fasadına Ranchvelov yanı tavşoq qaylan çox gözəl işlənilib. Pomidor döşənilib, gördüyünüz kimi. Həyətində əkin sahəsi içində yer saxlanılıb. Həyətində parvarə meyvə ağacı var. Yəni vişnə ağacıdır. 2 tonluq su çəni var. Kombisi var, evin zirdəmsi də var əndə yəni, şkotqalarına qədər qoyulub. Əziz izləyicilərim, tam təmirli evdir, telefon xətti də var. Yəni hal-hazırda evin telefonu da var. İşləyir. Yəni telefon, interneti, Wi-Fi-ı var. Pəytimə rahat 2 dənə maşın daxil olur. Ətrafında tam yaşayış var. Bura gördüyünüz kimi evin yan arxasına keçmə rahatdır. Başqa zəreydə olmayanlar üçün qısa dursun. Əziz izləyicilərim, yeni videolar izləmək üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Öz əmlakınızı bizim kanalda yerləşdirmək istəyirsinizsə, kanalımıza müraciət edə bilərsiniz. İndi sizə evin yolunu göstərəcəm. Həm yəni, ətrafında tam yaşılış var, qonşuları da çox gözəl, mehribandır. Görədiniz kimi. Játszod abban, csak kezeled, de. De mi Akkor a ez az marşrut. Demək, əziz izləyicilərim, marşrut evin yanından keçir. 118A nömrəli marşrut evin yanından keçir. Yaxınlığında məktəb, bağça, market. Çox gözəl bir yerdə yerləşir. İn-in uzunluğu 12x11 metrdir. Evdir. Geniş otaqları var. Gördüyünüz kimi kombisə qədər qoyulub. İndi daxil olacağıq evin içərisinə sizi tanış eləyəcəm. Qalxırıq ədəbətlərin, elə, gördüyünüz kimi pləkənləri də ağla ilə yığılıb. Dağlıq evin tərsinə əziz izləyicilərim, qapılarımıza çox gəlin sizə. Dağlıq evin tərsinə əziz izləyicilərim, gördüyünüz kimi ev tamamilə tam, tam təmirlidir. Divar kağızları vurulub, tərizin də çox gözəldir. Flovkanız vurulub. Deməli, dəhlizlə Qalə zalımızdır. Zalın hazır sahələri 27.8 kvadrat. 4 metrənin 4.7-yə də zal. Zalın da divar kağızları çox gözəl seçilib. Ev qayrancıq, daşla tikilib, betonun da kəmərləri atılıb. Zaldan həyətinə baxılır. Gördüyünüz kimi komda, komda -hə, da -hə, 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 -hə boylu. Geniş hırz otaq var. Qapılar da çox gözəl, silcilib. Yanı marşrut evin yanından keçir. Məktəbə, bağçaya yaxındır. Yanında istənilən qədər market var. Buna mətbəxidir. Demək, yəni, detektör nə qədər qoyulur? Qran qazın detektördür. Detektör nə qədər qoyulur? Məktəbdən də həyətə baxılır. Gördünüz ki, ətrafında tam yaşayış var. Gözəl qonşular, mehriban qonşular var. Geniş iç otaqları var. Bura bir yataq otağıdır. umumilər də dediklərimizə görə fərqli. Bir də qısa da qeyd eləmək istəyirəm əziz izləyicilərim. Sabuntura ərazisində gözəl 4 otaqlı həyət evi satışa çıxıb. 2.5 milyon manat qiymətində inşa edilib. Ümumi yaşayış sahəsi 140 kvadratdır. 13-11-ə tikilən evdir. Yerdən 7 daş kürsüdədir. Sonadı garantiyadır, qeydiyyatı olur və qiyməti də videonun aşağılarında. Polisiyasında qeyd olunub, real olsa qiymətində emin olacaq. Bura da Samsungdur. Yeni Samsungdur. Yəni bütün suallar da qoyulub. yataq otağıdır. Bu otaq da hardaça olaq 16.7 kvadrat. Mən təxmini deyirəm əziz izləyicilərim. Bizansçı qonaq növbələri marşrut evin yanından keçir. Yaxınlığında məktəb, bağça, market, qaz və su xidməti daimidir. Su 24 saat aktivdir. Telefonu, Wi-Fi-ı və interneti nə qədər var? Yəni gördüyünüz kimi ev göz qabağdır. Öz ev göz qabağındadır. Pəncərələrinə də reşətkalar qoyulur. Bütün qurğalı evi qurğalı formalamaq olur. Yəni komsinə qədər var əzizləyəcəyəm. Betonu tökrük kənarı atılır. Çox Üç səviyyədə tikilən evdir. Bu da bir yataq otağıdır. Bir yataq otağının ölçüsü olar, harda-saq 19x20 kvadrat, geniş yataq otağı yata yata var, geniş şkaf-otaqları var. Yəni bu ev haqqında nə fikirləriniz olsa, zəng edib əlaqə saxlaya bilərsiniz. Əlaqə vasitələrimiz videonun aşağı və yuxarı hissəsində qeyd olunub. Nə qalanır qalarsa, zəng edib əlaqə saxlaya bilərsiniz. Çox gözəl evdir jenis ortaqları var. Diqqətinizə görə sağ olun, videonu izlədiyiniz üçün təşəkkürlərümü bildirirəm. Görüşənədək.